Tamaşaçılar, bağlantımız alınır və indi biz iqtisadçı ekspert Rəşad Həsənovla canlı bağlantı yaradırıq. Hər vaxtınız xeyirli olsun Rəşad müəllim. Rəşad müəllim, eşidirsinizmi bizi? Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir, axşamınız xeyir olsun. Axşamınız xeyir. Rəşad müəllim, biraz əvvəl qeyd etdiyim məsələ, ombudsmanın təklifindən başlamaq istəyərdim. Bu təklif nəyə hesablanıb və vətəndaşlarla işə götürən arasında, yaxud da işçi və işə götürən arasında əgər problem yaranarsa, bu qadağa müddətində məsələ hansı formada həll oluna bilər? Necə fikirləşirsiniz? Yəni, ilk növbədə onu qeyd edeyim ki, bu təklif yeni deyil. Bu təklif ötən illərdə də ombudsman hesabatlarında öz əksini tapmış təklifdir. Düşünürəm ki, təklif ilk olaraq deyir ki, müsbət xarakterizə edilə bilsə də, yəni ki, burada əslində əməkçilərin hüquqlarının müdafiə edilməsindən söhbət gedir. Xüsusilə də yaşlı nəslin əmək bazarında iştirakçılığının gücləndirilməsindən söhbət gedir. Bu baxımdan müsbət qiymətləndirilə bilər. Amma biz nəzərə almalıyıq ki, ümumiyyətlə götürəndə dünya təcrübəsi də göstərir ki, hansı ölkələrdə əmək bazarında əmək münasibətləri daha çox tənzimlənirsə və sərtləşdirilirsə, həmin ölkələrdə əmək bazarı iqtisadiyyatın inkişafında nisbətən daha zəif iştirak edir. Çünki ümumiyyətlə götürəndə işə götürənlər, investorlar, iqtisadi subyektlər öz fəaliyyətlərini çevik şəkildə təşkil edə bilmirlər. Bu baxımdan da ümumiyyətlə dünya təcrübəsində əmək bazarında bu kimi sərtləşdirici qaydaların tətbiq edilməsi düzgün hesab edilmir və təcrübədə özünü çox da doğrudur. Ümumiyyətlə götürəndə Azərbaycanda əmək məcəlləsində müəyyən məhdudlaşdırıcı məqamlar vardır. İşə götürənin işçini işdən azad etməsi ilə bağlı, əmək müqaviləsini ləğv etməsi ilə bağlı. Bu məhdudiyyətlər onsuz da kifayət qədər çoxdur. Burada həm vətəndaşın xəstəliyi ilə əlaqədar məhdudiyyətlər, onun hamiliyi ilə əlaqədar məhdudiyyətlər, məzuniyyətdə olduğu halda işdən çıxarılmasının qadağan edilməsi və yaxud da ki, məsələn, müəyyən xəstəliklərlə bağlı şəkər xəstəliyi və s. Bu kimi xəstəliklərlə əlaqədar olaraq sizin işdən azad edilməsi ilə bağlı qərarların qəbul edilməsinin məhdudlaşdırılması bu istiqamətdə sahibkarlar üçün müəyyən bir çətinliklər yaradır. Doğrudur, burada yəni təbii ki, əmək bazarı iştirakçıları baxımından işçilər daha çox saydadır. Onların hüquqlarının müdafiə edilməsinin təkmilləşdirilməsi daha böyük sosial qrupların dəstəklənməsi deməkdir. Amma digər tərəfdən işə götürənlər məsələsi vardır, yəni iş yerini yaradanlar məsələsi vardır. Onlar üçün şərtlərin çətinləşdirilməsi müəyyən nöqsanlara gətirib çıxarda bilər, iqtisadi tsiklin formalaşmasında əngəllər yarada bilər. Başqa bir məsələ də ondan ibarətdir ki, məsələn, deyək ki, vətəndaş 55 yaşında tikinti sektorunda işləyir, fəhlə işləyir, çalışır və 55 yaşında vətəndaşın göstərdiyi əmək bazarlıqları ilə və onun fiziki gücü ilə 65 yaşında, hansı ki bizdə pensiya yaşı 65 olaraq müəyyən edilibdir və bu yaşda göstərdiyi bazarlıqlar və onun əmək məhsuldarlığı eyni deyil və bu dövr ərzində biz sahibkara həmin vətəndaşın işdən çıxarılması ilə bağlı məhdudiyyətlər tətbiq etmiş olduğumuz halda artıq biz biznesin öz deyək ki, siyasətini və öz fəaliyyətinin məhsuldarlığını normal şəkildə təşkil etməsi imkanlarını məhdudlaşdırırıq. Daha yaxşı olar ki, alternativlərdən istifadə olunsun. Hökumət əmək bazarını şaxələndirməklə, iqtisadiyyatı şaxələndirməklə bütün yaş qrupları üçün əmək bazarında tələbin artırılması istiqamətində müəyyən bir konyunktur formalaşdırsın və beləliklə də yəni bütün sosial qrupların iqtisadiyyatda iştirakçılığına, o cümlədən inklüzivliyin təmin edilməsini gücləndirmiş olsun. Bəli, Rəşad müəllim, çox gözəl məsələlərə toxunduz. Üstə gəldə bu bürokratik çətinliklərin yaratması baxımından bu təklifin. Siz də çox gözəl bilirsiniz ki, sərbəst azad iqtisadiyyata müdaxilə etmək çox nadir hallarda öz effektivliyini verir, göstərir, amma əsasən o qədər də effektiv olmur. Və bir məsələ də indi bizim üçün maraqlıdır. Təbii ki, sizinlə pensiya sahəsində bir çox məsələlərin müzakirəsini aparmışıq. İndi bizə maraqlı olan məqam bundan ibarətdir ki, pensiya yaşının azaldılması indiki şəraitdə mümkündür.
ümumiyyətlə hansı şərtlər əsasında mümkün ola bilər və bundan əvvəlki buraxılışlarda da sizinlə müzakirə etdiyimiz məqam 12 illik pensiyanın 12 il ərzində ödənişinin azaldılması məsələsi hansı hallarda real ola bilər? Yəni burada əslində biz konyunkturu düzgün qiymətləndirsək, statistikanı düzgün qiymətləndirsək və statistikanı real vəziyyəti siyasətin formalaşdırılmasında nəzərə almış olsa, bu artıq yəni qeyd edilən istiqamətdə hökumətin mövqeyinin dəyişməsinə gətirib çıxaran məqamlardır. Çünki biz bunu sübut etmişik, rəqəmlərlə sübut etmişik, dəfələrlə bu barədə danışmışıq ki, Azərbaycanda vətəndaş 65 yaşında pensiya çıxırsa, artıq bu deməkdir ki, orta hesabından 6 il pensiya alacaq, 12 il deyil. Bu məqam da nəzərə alınmalıdır, vacib məsələdir. Düşünürəm ki, pensiya yaşının azaldılması indiki şərtlər daxilində daha adekvat məsələdir. Çünki biz bunu görmüşük müəyyən mənada, müəyyən məqamlarda görmüşük. 2017-ci ildə pensiya sistemi, əmək pensiyası haqqında qanuna edilən dəyişikliklə sistem çox sərtləşdirildi. Amma daha sonrakı illərdə müəyyən addımlar atılıb ki, hansı ki bu 2017-ci ilin yaratdığı fəsadların aradan qaldırılması ilə bağlı belə ki, bunlardan biri bilirsiniz ki, hökumətin 25 illik sığorta stajını vətəndaşlara hədiyyə etməsi ilə bağlı qərar qəbul etməsi idi. Hansı ki, 11 il sığorta stajı yaşı olan bir ölkədə vətəndaşlara 25 il sığorta stajı tələbinin qoyulması artıq özü çox nöqsanlı bir yanaşma idi. Bu problem qismən aradan qaldırıldı. İndi artıq yeni mərhələdə düşünürəm ki, yaşın azaldılması Azərbaycanda yaş ilə, pensiya yaşı ilə orta yaş arasında bir asıllığın təmin edilməsi, formalaşdırılmasına ehtiyac vardır. Biz bunu demişik ki, məsələn, tutaq ki, Yapon 67 yaşında pensiyaya çıxır, 89 yaşında bu orta hesabından bir Yapon 89 il yaşayır, 89 yaşında vəfat etdiyi halda 22 il rahat şəkildə pensiya alır. Ümumiyyətlə, dünya ölkələri üzrə orta göstərici təxminən 13-15 ildir. Yəni, hansı ki, pensiya yaşı ilə onun orta ömrü arasında. Bizdə bu 6 ildir. Bizdə bunun ən azından deyək ki, 11 ilə çatdırılması üçün pensiya yaşının 60 ilə qədər azaldılması imkanları vardır. Bunun üçün nə iş görülməlidir? Çünki problemin kökündə dayanan əsas məsələ məhz pensiya sistemində xərclərlə gəlirlərin optimallaşdırılması, uyğunlaşdırılması məsələsidir. Burada əsas məsələ əmək bazarının leqallaşdırılması istiqamətində tədbirlərin gücləndirilməsi olmalıdır ki, dövlət pensiya fonduna daxil olmaların həcmi artsın və bu da imkan yaratsın. Yəni orada pensiya fondunun gəlirlərinin formalaşmasında iştirak edən şəxslərin sayının artması, son nəticədə fondun gəlirlərinin artmasına, dolayısıyla da fondun daha liberal pensiya siyasəti həyata keçirməsində, dövlətin daha liberal pensiya siyasəti həyata keçirməsində şərait yarada bilər və büdcədən asıllığı bu istiqamətdə əhəmiyyətli səviyyədə zəiflədə bilər. Demək ki, üç görüləcək işlərdən biri Azərbaycanda əmək bazarında leqallaşma tədbirlərinin daha da sürətlənməsi olmalıdır. Bugün təsəvvür edin ki, ölkədə təxminən statistik olaraq 5 milyon əmək bazarı iştirakçısı məşğul əhali vardır. Amma onların təxminən 1.7 milyonu, yəni hər üç nəfərdən təxminən birinin məhz pensiya fondunun gəlirlərinin formalaşmasında aktiv iştirakçılığı vardır. Digərləri böyük əksərinin passiv iştirakçılardır, hansı ki, onlar fiziki şəxs kimi daha çox fəaliyyət göstərən sahibkarlıq subyektləridir. İlin çox qısa müddətli dövrlərində eyni zamanda çox az bir həcmdə ödənişlər etməklə prosesdə iştirak edirlər. 1.7 milyona yaxın insan hansısa formada torpaq mülkiyyətçisi olaraq qiymətləndirilir ki, onların prosesdə ümumiyyətli iştirakçılığı gəlir baxımından pensiya fonduna ciddi tövbə vermir, çox aşağı həcmdir. Təbii ki, burada reallıq bunu tələb edir əslində, mən bunun artırılmasının tərəfdarı deyiləm. Buna görə də daha yaxşı olar ki, dediyim kimi, pensiya fondunun gəlirlərinin formalaşmasında və onun xərclərinin şəffaflığının təmin edilməsi istiqamətində hökumət mövqe ortaya qoymaqla gəlirləri artırsın və artan gəlirləri daha liberal şəkildə və daha deyək ki, geniş sosial qruplar arasında paylaşdırılması imkanını əldə etmiş olsun.
Bəli, Rəşad müəllim, çox gözəl nüanslara toxundunuz. Üstəgəl də pensiya yaşının azaldılması, siz dediniz, bir sıra xarici ölkələrdə bu 11-15 il təxminən aralığındadır. Və yəni belə çıxır ki, ya pensiya yaşının azaldılması bu belə deyək, məqsədə çatmaq üçün düzgün bir məntiqli yoldur, ya da ki, insanlar çox yaşamalıdırlar. Yəni iki yol var bunlardan. İkinci bizim əlimizdə deyil. Bəli, bəli, bəli. Ona görə də bəli, birinci sizin dediyiniz variant daha keçərlidir. Təşəkkür edirəm Rəşad müəllim. Bağlantıya qoşuldunuz. Olduğunuz için minnettarıq maraqlı məlumatlarınıza görə. Bu dəfə də Rəşad müəllimizə pensiya ilə bağlı, təminatla bağlı, sosial təminatla bağlı bir tərəf maraqlı məqamları diqqətimizə çatdırdı.